hayatın acı. Biz azadıq. Və bu dünya baxanda mənim bütün işgəncələrim, zülmlərin hamısını xatırlayıram. Nələr olub, tək mənə yox ha. Bütün əsr yoldaşlarımıza nələr olub, hamısı onun lenta formasında gözümüzün önünə keçir. Yadıma əsr yoldaşlarım haraya düşürdü. Olan haraya hələ də mənim qulağımdan getməyib. Ancaq olan haraya, ancaq vahimə. O vahimələr mənə həmişə narahat edir. Yəni elə bir şey biz onların gözündə insan kimi görünmürüz da. İnsan kimi görünmürüz. İnsanı vurarlar da, indi əsir düşmüşəm. Döyər də təpiyinə vurar, şilliyə nə vurar. Da Dominika bizim üçün heç bir şeydir ha. Dominika nə vurmağa biz elə belə bir şey, yəni yaxşı baxırdı o Dominika nə döyəndə. Bura Azərbaycanın ən qədim cəza çəkmə müəssisəsi olan Şuşa həbsxanasıdır. İşğal vaxtı burada haqsız yerə yüzlərlə azərbaycanlı əsir və girov saxlanılıb. Həmin vaxtlar burada əzab çəkən Cavid, Bayram və Həbib bu gün saxlandıqları kameralara ilk dəfə azad insan kimi girdilər. Bizim həyatımızın ən ağır, ən əzablı illəridir ki, biz burada keçirmişik, işgəncələr görmüşük burada. Sizin də təsəvvürünüzü götürün də, biri var ki, bir yerə gedəndə hər hansı bir xoş anları xatırlayasınız. Amma biri var ki, gələsiniz, ani moment, mən o inanırsınız ki, həbsxananın qapısından içəri girəndə, bütün o keçmişlərin hamısı bir kadr kimi gözümün qabağından keçdi. Çəkdiyim zülümlər, elə olunan işgəncələr çox çətindir. İlk dəfə bura gələndə öz kamerama, əzab çəkdim kameranın girəndə, çox dəhşətli hisslər keçirdim. Hamısı gözümün olsun da heç bir yadımdan çıxmayıb. Hamısı gözümdə canlandı, o dünyasını dəyişən əsri yoldaşlarım gözümün qabağına gəldi hamısı. Bircə-bircə, kiminizə işgəncəni öldürürlər, hər hansı qadr yadımdan çıxmıyor. Hələ də mən özüm üçün elə bir nağıldır, mən bəlkə də yatmışam. Gözlərimə inana bilmirəm həqiqədə ki, o zindandan əzabda mən çıxmışam. Erməni separatçılar tərəfindən təhqir olunan bu insanlara ağır işgəncələr verilirdi. Sadəcə azərbaycanlı olduqlarına görə. Onların hər birinin əsirli həyatı heç vaxt unuda bilməyəcəkləri dəhşətli hadisələrlə doludur. Bizi qapılanda düzdə bir 10 neçə nəfərdir. Deməli, harada bir 4-5 dənə lopaka sabı gətirdilər. Əyəklarımızı cüt-cüt qoydur, o başdan vura-vura gəlirdilər. Bir də bu başdan vura-vura gedirdilər. Yəni, yarıya qədər o lopakanın sapının içi-içi sındı. Ondan sonra üzü qoyu uzadırdılar. Deməli, kürəyim üstə hopla-hopla, mənim kürəyimdən o birisinin kürəyindən, onun ki, onun üstə hopla-hopla gedirlər belə. Yəni, belə bunu, nə tədim, danışam az qalır ki, nə tədim, belə rəhim az qalır, belə sıxılada, belə danışa bilmirəm da o dərəcədə. Bizə elə işgəncə veriblər. O ömür boyu yadımdan çıxmadı tarixi. Mən 1 il 9 ay Şuşa həbsxanasının Oran Ulmazın işgəncələrinə məruz qalmışam. Sumqayıtda olduğuma görə də çox işgəncələr veriblər. Onu deməklə onu tutmaq olmur. Həqiqə çox erməni nazor idi. Bir dəfə istikili gəldi, mənim yaxınlaşdı. Silahını dirədi mənim beynimə. İnanırsınız ki, mən sevindim onda. Adama sual verilir, necə sevindim. Dedim,
barmağı idi, çəkərdi onu, canım qutarardım bəzabdan. Sonra qayıt dedi ki, çəkdi, çəkəndə qanım qara çəkdi, dedi, yoxsun qayıt, əlinlə belə-belə. Sən deyir, əzab nə öləcəksin, belə rahat yox. Həmişə Allaha yalvardım, yatım durmayayım da. Yəni, səhəri görməyim. Bu koridorda və bu kameralarda bizim üçün nə qədər qanımız axıb. Nələr zülümlər çəkmiş. Burada nələr eləməyiblər ki mənə. Yanvar ayında gecə idi bizi çıxartdılar plasa, komendaturan qamanda plasa çıxartdılar, düzdülər ki, və sizə yeni il padarqası yetmişik, hədəsi yetmişik. Çıxartdılar düzdülər, mənə qayt deyir ki, gedə oradan o meşoğu götürəcəm. Mən meşoğu görəndə, götürdəndə gördüm qandı. Uşaqlar hamısı düzülmüşdü, dedi, əlimi sal oradan çıxardı. Əlimi salında gördüm, tükədə, əyli bildim, başdı. Başı çıxartdım, qoydum qarın üstünə. Dedi, qoy ora, qoydum qarın üstünə. Ondan sonra dedi, yenə var, əllərini çıxartdıq. Beynəlxalq konvensiyalara görə, beynəlxalq humanitar hüquq normalarına görə silahlı münaqişələr zamanı əsir girov götürmüş şəxslərin Şuşa türməsi tipli qapalı həbsxanada saxlanması beynəlxalq konvensiyalarla ziddir. Birinci Qarabağ müharibəsində ermənilər tərəfindən bu konvensiyanın bütün müddəaları tam şəkildə pozulmuşdur. Və onlar, Azərbaycanlı əsir girovlar burada qeyri-humanitar, qeyri-insani şəraitdə saxlanmış, onlara amansız işgəncələr verilmişdir. Sizə o işgəncə verəndə ən çox hansı xəsarət almışsınız? Baş nahiyyəmdən var, daha yeri də bilinirb saatı, indi bir saçı var deyim, bilinmir. Dubinka ilə vurdular, baş nahiyyəmdən. Parti haradasa bir, o saat da olmasa müəyyən vaxta qədər mənim şu başıma gəlmək üçün mənlə bəzətləyəm də yerdə uzanlı. Martın 21-i idi, Noruz bayramı günü idi. Biz işdən gəldik. Axşam üstü idi. Erməni yaxınlaşdı, bizə nazor ki, ara, bugün sizin bayramınızdır. Hoşum, sizin padarkalarınız olacaq. Nəçənlik durmə, qarik, mənim əllərimi bağlatdırdı Rişotqaya. Başladı məni döyməyə. Erməni də mənə dedi ki, artsaxım yerinə deyərmə. Qarabağ bizimdir, sizindir, mən də başımı qaldırım, dedim bizimdir. Onun üstündə ən axırıncı Dubinkanı var gücü ilə gözümün üstündən vurdu. Ani Mehmet gözümdən qan sıradığını hiss elədim ki, gözümdən qan sıradı. Ondan sonra ayıldım ki, kameradayam. Baxdım ki, çox pis ağrılar var məndə. İstədim ki, görəm gözüm yerindədir. Yoxsa yox, elə əlimi üzümə yaxınlaşdıranda təsəvvür götürün ki, bu məsafədə Əlim gözümə dəydi, sifatıma dəydi. İki gün keçmişdi, mənim gözüm təmiz çıxılıyırdı da, pis vəziyyət dəydi. Apardılar nəçəni türməni yanına. Gözümə belə baxdı, dedi, ser ona bu yararsızdır sənə üçün. Çağı çıxartdı, gözümə soxdu, çıxartdı, atdı ki, deyərsən ki, meşədə odun yığanda, yıxılmışam kol batıb. İndi o gözünü görmür də? Xeyr, protezdir bu, şüşədir. Protezdir. Deməli, familiyə mənə aparmışlar qəbir sandığa. Bizə qəbiri qazdırmaq istəyirdilər. Ki, oradakı bizim cənazələri üstünə açmağa. Mən ona Atqaz edirdim, yəni ki, istəmirdim. Onlar ona baxmayaraq döyürdülər. Həmin qəbrin üstünə uzadırdılar, qorxurlar başı kəsəcəyini. Nə eləməlisən, yenə də eləmirdim. Əlim gəlmirdi. Çünki bilirdim ki, orada öz cənazəmizdir. Orada bir dəfə qorxmuşam. Bıçağı boğazımın altına gətirdim, deyin ki, kəsəcəm sən başımı. Elə orada bir dənə dedim ki, Əşədə ən la ilahə illallah deyəndə bu bıçağı çəkdi, başlar mənə döyünmə. 8 nəfərin ortasında mənə döyürlər.
həmin vaxtı mən şumu itirdim. Heç nə hiss eləmədim. Allahın möcüzəsinə sağ qalmışam. Ancaq onu deyə bilərəm. Azərbaycanlı əsir və girovlara verilən dəhşətli işgəncələr və işğal vaxtı Şuşa həbsxanasının rəisi Armo Sarkisyanın ağ yalanları. Heç kimə toxunmuruq. Əla vəziyyətdədirlər. Özünüz də soruşa bilərsiniz. Gündə 3 dəfə səhər, günorta və axşam yemək veririk. Hamısı razıdır. Təmizlik üçün hamamlar da var. Mən heç kimə icazə vermərəm ki, kimsə onların xətrinə dəysin. Əsir girovdan qayıtmış, azad olunmuş şəxslərin ifadələri hansı ki dövlət komissiyasının toplanıb sənədləşdiriliblər. Onlar göstərir ki, burada əsir girovlara humanitarik normalarının ziddinə olaraq onlar dindirilmiş, onlara ağır işgəncələr verilmiş, onlar qul kimi işlədilmiş, xüsusən də İşğal olmuş Azərbaycan yaşayış məntəqələrinin sökülməsində işlədilmiş və hətta faktlar məlumdur ki, əsir girov götürmüş şəxslər yaşayış məntəqələrini sökərkən onları İran dövlət nömrə nişanlı maşınlara yükləmişlər və bu da onu göstərir ki, qonşu dövlət Azərbaycanın işğal olmuş ərazilərinin talan olunması prosesində iştirak etmişdir. Əsrlər boyu zamanın verdiyi fürsətdən yararlanan ermənilərin törətdiyi qəddarlığa baxmayaraq, Azərbaycanlıların onlara göstərdiyi humanist münasibət heç vaxt dəyişməyib. Hərbi cinayət törətmiş erməninin Azərbaycanda necə cəza çəkməyini yada salaq. Baxmayaraq ki, mən belə cinayət öyrənmişəm, orada məhkəmədə olan müəllimlər mən normal insan kimi tanışıblar. Bu, Arsen Baqdasaryandır. Azərbaycan ordusunun müdafiə xəttində minalar bastıranda əsir götürülüb. Məhkəmənin hökmü ilə ona 15 il həbs cəzası verilmişdi. Həmin vaxt Azərbaycan həbsxanasında cəza çəkən Arsenlə görüşüb, məhkəmənin verdiyi cəzadan və saxlanma şəraitindən narazılığının olub-olmadığını öyrənmişdik. Mən saxlanma şəraitinə çox razıyam. Ki, mən nə müraciət edirəm? Çətin də olsa həll edir. Və 2 ildir buradayam. Heç bir şeydən müraciət edəcəyim yoxdur. Təəccüblü görünsə də, əslində belə də olmalıdır. İki qonşu xalq dinç və mehriban yaşamalıdır. Dinçliyi və mehribançılığı istəməyən qonşuya dəmir yumruğu göstərmək də vacibdir. Gün o gün olsun ki, qutarsın dava, dağılsın buludlar, açılsın hava. Həbsxananın uzun gecələrində onlar ən çox nə haqqında düşünürdülər? Gecələr yuxularında ən çox nəyi görürdülər? Şirin yuxular onların acı həyatını bir az da olsa unuttura bilirdimi? Heç bir gecəni mən rahat gecə görmədim. Bir də gördüm saat 3, səhər üzü, 4 radələrində, 5 eşdiyən radələrində O Rəşad Qalanın səsini biz eşirdirdi çöldən gələndə, onun səsini biz oyanırdıq. Biz bilirdik ki, bizi döyməyə gəlir. Hətta biz sevinirdik ki, bizi dubinka ilə döyüsələr yaxşı olardı. Biz bir armaturla, kvatla, dəmir o mantrovka ilə onlarla vurmasınlar. Ən çox öz evim girirdi yuxuma. İstər-istəməz öndə bunu dağma ağlayırdı. Adam ilə bir şey öz evində, ailədə şey yox, öz evi nədir, şüa türməsində sən.
ağlayırdı, əksəriyyətimi də ağlayırdı. Bu həbsxana həyatımız vaxtında dövrdə, bu əsirlik dövründə nə gecəmiz olub, nə gündüzümüz. Belə yuxu deyəndə, yuxuda da evdəkiləri görürsən, azadlıq görürsən. Onlar əsirlik həyatının gecələrində daima öz doğmalarını, evlərini yuxuda görürdülər. Azad həyatın gecələrində isə əzablı əsirlik həyatı onları rahat buraxmır. Mən evdə duranda mən həmişə yuxularıma buralar girir. O dünyasını dəyişən əsir yoldaşlarım girir yuxuma. Sana deyim, belki de bir iki aya yakın olmuş. Her gün yok, ara bir, ara bir, hala mende təkrar oldu. Yuxuda bile sırırdım ki, elə bir nazor gəlir döyməyə mənə. Ya biz arasında iki çağırırlar qəbi. Onda deyilsin, durum, yorum yok, öz evimdə. Öyle vaxt olub ki, yatmışam, yuxumda buraların divarını görmüşəm, koridorunu görmüşəm. Deyirdim, aylanda dedim, qurbanım Allah. Buranı çıxartdı mənim yadımdan da. Əsirlərin ölüm kamerası adlandırdıqları zirzəmiyə gedənlərin çoxu geri qayıtmırdı. Cavidlə Həbib burada keçirdikləri dəhşətli anları yenidən yaşadılar. İlk dəfə mənə gətirəndə 4 gün məni burada saxlayıblar zirzəmidə. Və onlar məni Qızıl Xaç cəmiyyətinin siyasına salmaq istəməyiblər. Bax, mənim gözümü çıxardandan sonra məni Krasnı Krestdən gizlətməkdən ötürü 3 gün bu ölüm kamerası deyilən bu reşotkaya salmışdılar. 3 gün burada qalmışam. 3 gün. Bu görüntüləri Şah həbsxanasında ermənilər lentə alıb. Donuzlardan bir yerdə saxlanılan əsir və girovlarımız. Sözlə ifadəsi çətin olan dəhşətli mənzərə. Doğma şəhərin də düşmənin əlində ola sən də. Təhqirlərlə, işgəncələrlə sağlamlığını itirən, amma ümidini itirməyən, azad olunacağını səbirsizliklə gözləyən əsir və girovlarımız. Bu işgəncələrin qabağında mən dözürdümsə, deməli, mən Allah saxlayır. Heç bir vəhşi təbiətdə olan vəhşi belə ona dözə bilməzdi. Amma biz ona dözmüşük Allahın sayəsində. Qismət Allahdandır. Nə varsa biz bunu günü gözləyirdik. Elə bir şey, 99% gözləyirdik. Döyüsək də, incisək də, amma o günü gözləyirdik. Hamımız gözləyirdik. Ha. Ümidlə yaşayırdık. Yəni, bunu inan da var ki, havası dəyişiləsi gibi. Yəni, ona ümidimiz var. Nəhayət, gün yetişdi. Amma bu günün yetişməyi çox çəkdi. Həftələrdən, aylardan, illərdən qat-qat çox çəkdi. Həmin möhtəşəm gün 28 il 6 aydan sonra yetişdi. Həmin gün Azərbaycan tarixinin ən şərəfli günü oldu. Həmin gün hamıya doğum günü kimi əziz oldu. Həmin gün Azərbaycan sakinləri qürurlu vətəndaş kimi yenidən doğuldular. Bu, Şuşanın azad
olunduğu gün idi. Bəlkə də eyni vaxtda ağır əsirlik həyatı yaşayan Cavidin, Həbibin və Bayramın heç xəyalına da gəlməzdi ki, nə vaxtsa azad Şuşaya, azad insan kimi bir yerdə gəlib buranı, ermənilərin işgəncələr məbədinə çevirdiyi Şuşa həbsxanasını ziyarət edə biləcəklər. O azad olunma xəbərində inanırsınız ki, mən bir dəkəlmə bir şey deyim sizə, mən elə bildim ki, mənimki gözümdə görür. Gəldim yenə buraları gördüm və mən o mənfur xalq deyək, millət deyək demək olmur onlara insan. Onlara sübut eləmək istəyirəm ki, bax, mən demişdim ki, bax, zaman gələcək, gələcəm, görüşəcəyik, gəlmişəm, buradayam. Amma indi siz yoxsunuz. Heç və heç vaxtı olmayacaqsınız. Çünki bu torpaq Azərbaycan xalqına, Azərbaycan millətinə məxsus bir torpaqdır. Yalvarırdım, Allahdan həmçə onu istəyirdim. Əlbəttə ki, inamı itirmişdim həqiqətən. Mən inanmırdım, mən Şuşamı görəcəm, azad görəcəm. Şükürlər olsun ki, o gün mənə qismət olub, şükürlər olsun Tanrıya. Zaman nehrə kimi nə qədər çalxalanıb bulansa da, haqq ədalət gec-tez öz yerini tapır. Bir zamanlar burada insanlara min bir əziyyət verən ermənilərdən ikisi, indi özləri bağlı qaplar arxasında layiq olduqları cəzanı çəkirlər. İşğal vaxtı Şuşada əsir və girovlara işgəncə verən erməni nəzarətçiləri Alyosha Xosrovyan və Lüdvik Mıqırçıyan 44 günlük vətən müharibəsində Müzəffər ordumuz tərəfindən əsir götürülüb. İndi özləri bağlı qapı arxasındadılar. Hər birinə 20 il cəza verilir. Ömrün tərəfdar olardım. Çünki o şəxsən olan o 20 il almağına mən razı deyiləm. Çünki onlar verdiyi işgəncələr qarşısında o çox yüngül cəzadır. Onlar ondan da dəhşətinə layiqdir. Möhtərəm Prezidentimiz İlham Əliyevin apardığı düzgün siyasət nəticəsində qaldırdığı dəmir yumruq əsasında xalq toplandı, ordu toplandı. Bu işğalda olan torpaqlarımız azad olundu. Və həmin bizə işgəncə verən yox, Alyosha, bizim qarşımıza çıxarıldı. Mən o vaxt da ona demişdim ki, vaxt gələr, zaman gələr, biz qarşı-qarşıya çıxacaq. Bu qisas yerdə qalmayacaq. Qobustan həbsxanasında Alyosha Xosrovyan və Lüdvik Mıqırçıyanla görüşüb, onların zindan həyatı ilə maraqlandı. Bir zamanlar Şuşa həbsxanasında nəzarətçi olmuş bu insanlar indi özləri məhkum həyatı yaşayır. Haqqın, ədalətin məhkum etdiyi həyatı. Onlar hərbi cinayətlərindən və əsirlərimizə verdikləri işgəncələrdən danışmaq istəmədilər. Alyosha Xosrovyan qəti şəkildə danışmaqdan imtina elədi. Lüdvik Mıqırçıyan isə qısa söhbətə razılıq verdi. Mən əslən Naxçıvanın Babəy rayonundanım. 8 yaşında olanda Ermənistana köçmüşük. Orada olduğu müddətdə, ondan sonra da hərbi xidmətdə olanda da Azərbaycanlılarla yaxşı münasibətimiz, yaxın təmaslarımız olub. Saxlanma şəraitiniz necədir? Sizi incidən, xətrinizə dəyən yoxdur ki? Ümumi rəftar normaldır. Təzyiq yoxdur. Söymürlər, təhqir eləmirlər. Həstələnəndə həkimlər baxır, dərmanlar verir. Ərzaq da var. Hər şey yaxşıdır. Şikayətimiz yoxdur.
Bəs əsir düşəndə sizi təhqir eləyən, döyən olubmu? Əsir düşəndə yaralı idim. Belimdən güllə yarası almışdım. Sağ olsun həkimlər, məni sağaltdılar. Erməni olmağıma da baxmadılar. Öz işlərini peşəkarlıqla gördülər. Heç bir narahatçılığım da yoxdur. Tam sağalmışam. Bir şey bilirəm ki, müharibə yaxşı şey deyil. İstəyirəm ki, müharibə olmasın. Həbsxanada cəza çəkən bu hərbi cinayətkarlar özləri də etiraf elədilər ki, vəziyyətləri çox yaxşıdır. Bu, deməyə əsas verir ki, Azərbaycanın siyasəti beynəlxalq təşkilatların tələb elədiyindən daha humanistdir. Qaydaq Cavidin, Həbibin və Bayramın işgəncələrlə dolu əzablı əsirlik həyatına. Azad olunmaları haqqında xəbəri eşitmək onların faciəli əsirlik həyatının ən işıqlı və unudulmaz anlarıdır. Səhhətə ağır olanları, işləyə bilməyənləri bunları öldürürdülər. Saxlamırdılar da, çünki bunlara xeyri vermirsən, səni havaydan heç yedirtmirdilər deyil, gündə üç dəfə quru çörəklə. Gəldilər, bizi düzdülər, adlar oxudular. Mənim də adım çəkildi, çıxdım qabağa. Çöndüm uşaqlara belə baxdım ki, deməli mənimki də bura qədər imiş də. Birdən Pierre qayıtdı, dedi ki, bilirsiniz, sarı geçsiniz. Dilə baxdıq, dedi, evə gedirsiniz, sabah evə gedəcəksiniz. Mənim təsəvvürünüzü götürün də bu sözü işindən də insan nə ola bilərdi. Mən hələ inanırsınız ki, o kadr mənim, çünki məndə bir göz yox idi, biri də zəif görürdü. Safsim zəif görürdü. Mən həmin gecə yatamadım. Pəncərədən sabahın açılmasını gözləyirdim ki, sabah açılacaq. Mən buradan çıxıb gedəcəm. Pierre Rachel adında bir qızıl xaç əməkdaşı gəlmişdi. Allah onun ömrünü uzun eləsin. O bizə çox köməkli elədi. Şəxsən mən axırıcı dəfə komadan ayılanda Pierre-i görmüşdüm. O gəldi, mənə şad xəbəri verdi, dedi, Həbib, səni yola salıram. O yola salıramı eşidəndə mən çox həyəcan keçirdim. Həm sevinirdim, həm İnanmırdım gözlərimə, qulağıma, gözlərimə inanmırdım ki, mən gedirəm. Bayram Rüstəmov taleyin yaratdığı fürsəti əldən verməyib. Özü bu cəhənnəm əzabından canını qutara bilib. Şuşa türmətində bir neçə müddət, bir neçə ay qalandan sonra mən apardan Mısmıra kəndi var. Bir mən yox. Partiyle türmədə olanların əksəriyyətini apardılar Mısmıra kəndinə. Orada bir də tikinti işləri gördü, orada tikinti tikirdi. Difarada, bağatda belə şeylər görürdü. Oradan bir müəyyən müddətdən sonra biz üç səfər öz aramızda məhsulatı qaçmağa fikrimiz oldu. Qədiran doğulandı Füzuli rayonundan. Sonra Salyandan rayonundan Vüqara doğulandı, o Vayeni idi, Apsiyer idi. Ondan da sözümüz bir yerə qoydu, Mısmıra kəndindən qaçdıq. Qaçdıq biz əks istiqamətə, Şuşa istiqamətinə, bunları anlatmaq üçün. Əks istiqamətə bir iki üç gün qaldıq meşədə, ondan sonra bir də təzədən biz qayıtdıq Xocalıdan yenidə Qarqar çayına. Gəldik Əfətlidə bir mal firması vardı. O mal firmasında gecələndik. Nəsə getdik, o Əfətli kəndinin yaxınlığında görürük səs gəlir. Heç sevincin demək olmasa ki, ay evcə mən keçmişəm öz vətənim, öz torpanda, yəni azad olunan yerə. Ta onu demək mümkün deyə, dinlə onu ifadə eləmək də olunur. İstəyirsən biz nə qədər sevinç keçirirdik. Ötəmoli qaçasan, ha.
Ermənistanın Azərbaycana hərbi təcavüzü nəticəsində 1-ci Qarabağ müharibəsində Şuşa həbsxanasında 360 nəfər əsir girov götürmüş Azərbaycan vətəndaşı saxlanmışdır. Onlardan 244 nəfəri hərbiçi, 116 nəfəri mülki şəxslər olmuşdur. Sonradan Dövlət Komissiyasının apardığı təxirəsalınmaz tədbirlər nəticəsində 360 nəfərdən 216 nəfəri əsir girovdan azad olunmuşdur. Həmin şəxslərdən 133 nəfəri hərbiçilər, 88 nəfəri isə mülki şəxslər olmuşdur. Lakin, qeyd elədiyim kimi, 360 nəfərdən 139 nəfərin hansı ki, Şuşa həbsxanasında saxlanması faktı məlumdur. Onların sonrakı taleyi məlumdur və onların barəsində Ermənistan tərəfi heç bir məlumat verməmişdir. Onlardan 111 nəfəri hərbiçilər, 28 nəfəri isə mülki şəxslər olmuşdur. Həmin illərdə Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndəsi Pierre Rachel bu həbsxanaya tez-tez baş çəkib, əsirlərin saxlanma şəraitini yaxşılaşdırmağa çalışırdı. Həmin müddətdə əsirlərin bir çoxunun salamat qalmasında Pierre'in müstəsna rolu olub. Həbsxananın həyətində onlar canlı bağlantıya girib, keçirdikləri duyğusal anları Pierre'lə də bölüşdülər. Привет. Да-да-да. Сзади поняли, что ты Сзади видишь? Это тюрьма, что ли? Да. Господи, ну, ребята, это... Вспоминал? Да. А как я могу не помнить? Ну, я тебе говорю просто, самые хорошие воспоминания, это то, что я с вами познакомился. Конечно же. И там мы, у нас да, была да. дружба, которая нерушимая. Şuşa həbsxanasının bütün qapıları indi açıqdır. Hər açılan qapı əsir və girovlarımızın işkəncələrlə yazılmış hekayəsinin yeni açılmış bir səhifəsi olmalıdır. Tarix dəfələrlə sübut eləyib. Unutqanlığımız yeni faciələrin başlanğıcıdır. Mən əsirlikdə olan vaxtı həmişə arzum idi ki, Əgər əsirlikdən azad olarıqsa, bu yerlərə gələriksə, əsir yoldaşlarımla bərabər gəlib burada qarmon çalardım. Şuşa yaylağını sis duman aldı Xarı bülbülümün gözləri doldu Topxana meşəsi saçını yoldu Gəl boyuna qurban ay vətənim Thank you.